Vasif qardaşım, deyəsən yenə çay satırsan. Nə məsələdir bu? Xeyr qardaş, çay satmıram. Torpaq satıram. Sadəcə satdığım torpağın içərisindən belə qəşəng sərin bir çay keçir. Yəni həqiqətən də çox ideal torpaqdır. Torpağımız 10 sotdan ibarətdir. Torpağımızın bütün kommunalları tam mövcuddur, sənədləri də qaydasındadır. Torpağımız Qəbələ rayonu Yengizə kəndində yerləşir. Çox ideal torpaqdır. Nohur gölündən 15 dəqiqəlik məsafədədir. Və xüsusi vurğulayım, sotu 2300 manata təklif olunur. Real alıcı olarsa qiymətdə cüzi endirim olunacaq. Torpağımız çox idealdır. Hansı ki, Yengicə otel asfaltından 200-250 metr içəridə yerləşir. Yəni bu ərazidə belə bir torpaq tapmaq çox çətin məsələdir. İzləmədə qalın 070 919 52 62 nömrəsinə əlaqə saxlaya bilərsiniz.